Bu gün Bakı-Qazax yolunda 99HF789 dövlət nömrə nişanlı BMW markalı minik avtomobili ilə KAMAZ-AZ markalı yük maşınının toqquşması nəticəsində BMW-ni idarə edən müğənni Aslan Hüseynov aldığı xəsarətlərdən dünyasını dəyişib. BP-dən APA-ya verilən məlumata görə Bakı-Qazax yolunun 60-cı kilometrliyində BMW markalı minik avtomobili KAMAZ-AZ markalı yük maşını toqquşub. Nəticədə minik avtomobilin sürücüsü aldığı xəsarətdən ölüb.